Pandemiya özü ilə bərabər gətirdiyi dəvəssiz qonaq tibbi maska açıq-qapalı məkan demədən hər an burnumuzun üstündədir. Hətta bundan təngə gələn vətəndaşlar sosial şəbəkələrdə açıq havada nəfəs alınq kampaniyasına da başlayıblar. Boğulmaq bir yana həyatımızın qoruyucu mələyinə çevrilən 30 qəpikli maska iplərinin ayna olaraq qırılması yaxud düzəltmək istədiyimiz yerdə əlimizdən yerə düşməsi küləy aparması ilə bizi 100-200 manatlıq cərimə ilə üzsə qoya bilər. Bəs bu hallarla qarşılaşmamaq üçün nə etməli? Ehtiyat maska ilə gəzməli, yoxsa polisdən güzəş götürməli? Axar.az xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin kütləvi informasiya vasitələri ilə iş və ictimaiyyətlə əlaqələr şöbəsinin rəisi Elşad Haciyev modernaza Hər bir vətəndaşın Nazirlər Kabineti yanında Operativ Gərarcəht tərəfindən müəyyən edilən izolyasiya qaydalarına əməl etməli olduğunu bildirib. Vətəndaşlarımız tibbi maskalardan istifadə ilə bağlı müəyyən edilən normalar daxilində açıq və qapalı ictimai yerlərdə düzgün istifadə etməlidirlər. Bu tək özünün yox, eləcə də digər vətəndaşların həyat və sağlamlığı üçün zəruri şərtlərdəndir. O ki, qaldı vətəndaşın tibbi maska ilə bağlı hali olaraq yaranan probleminə insanlar bunu əvvəlcədən nəzərə almalıdırlar. Tibbi maska normal və qaydasında olmalıdır ki, istifadə ilə bağlı hər hansı inzibati xəta törkibi yaradan hal aşkarlanmasın. Bütün hallarda polis və Daxili İşlər Nazirliyinin hərbi qoluqçuları tərəfindən respublika ərazisində xüsusi karantin rejiminin tələblərinə uyğun olaraq Gücləndirilmiş qaydada nəzarət profilaktik tədbirləri davam etdirilir. Sosial şəbəkə istifadəçiləri tərəfindən trendə çevrilən açıq havada nəfəs alaq kampaniyasına gəlincə qurum rəsmisi qeyd edib ki, tibbi maskalardan istifadə edilib-edilməməsi ilə bağlı normaları Daxili İşlər Nazirliyi müəyyənləşdirmir. Bununla bağlı Nazirlər Kabineti yanında operativ qərargah müəyyən etdiyi qaydalar var və polis onun yerinə yetirilməsində nəzarəti həyata keçirir.